Deməli, sual cümlələri ilə bağlı. Bizə ən çox lazım olan qayda special questions-dır. Xüsusi suallar. Bu xüsusi suallar nədir? Cümlə özlərinə ayrı-ayrı verilən suallardır. Deməli, cümlə üzərinə ayrı-ayrı verilən suallar deyirəm. Amma normalda mən deməliyəm ki, məsələn, xüsusi sual cümləri ikiyə bölünür də. Var ümumi suallar, yəni sual sözləri. Bir də ümumi sualların gəlir fürsətini nəzərdə tutmaq, sual sözləri nəzərdə tuturam. Sonra var sual əvəzləri. Bunlar mənə lazım deyil. Ayrıca. Qısaca deyirəm ki, xüsusi sual sözlərini qayda olaraq biz ikiyə böləcəyik. İsim işlənməsinə görə, bir də söz sırasına görə. Birinci başlayıram isim işlənməsinə görə. Burada yazıram. İsim işlənməsinə görə. Sual sözləri ikiyə bölünür. Bunları yazmasanız da olar, çünki bunun hazır materialını hazırlamışsan. İkiyə bölünür. A. Təyin olanlar. Təyin olanlar dediyim nədir? Yəni, ismə işlənə bilənlər. İsmə işlənməlidir, yox, A. İsmə işlənə bilənlər, yəni, işlərə bilənlər, işlərə bilənlər. İsmə işlənə bilənlər. Əsas nəyə diqqət edəcəyim? Bunu bizdən necə soruşacaqlar ki, bizdən deyil, bizə sual verəcək, boşluqdan sonra bir başı isim yazacaq. Sual cümləsi də məsəlisin, düzdür mü? Siz baxarsınız, cümlənin davamını yazıqda bura, tutaq ki, nəyəm, gəldir, tutaq ki, köməkçi olmaqdır əsas feyl və yaxud da birbaşa xəbər sonra tamamlıq, yəni mübtədanın söz sırası da ola bilər, tamamlığın söz sırası da ola bilər. Demin bizə verəcək və birbaşa sual sözünü istəyəcək suallarda, əgər isimlə bağlıdırsa, boşluqdan dərhal sonra isim görürsünüzsə, birinci söhbət təyinlə gedir. Təyin ola biləcək sual sözləri yazıram. Hansılardan sonra isim işlənə bilər? Deməli, burada yazıram. Which, what, bunlar hansı mənasında? Bir daha olsun. Kimi? Bunlardan sonra isim işlənir. Sonra bunlardan başqa yazıram bura. What kind of? Sort of. Type. Bəli, what sort of? What type of, what genre of və s. ilə axır. Bir dəyəm burada nəyə diqqət edərsiniz? Bu üçündən sonra of veriləndə, ofdan sonra gəl ismin qarşısında Z artikli son olmaz. Birbaşı isim öz gəlməlidir. Onlardan alabə yazıram bura hamini. Cəmisim. How much sayda bilməyən isim. Bunlar təyind. Təyin olaraq bunlar nəyin təyindir? Mübtədanın təyindir, yoxsa tamlığın təyindir? Neyse, mənim fərqi yoxdur. Təyin təyindir. Mübtədan da təyin ola bilər, tamlığın da təyin ola bilər. İsim var. Əsas o ki, bunlardan sonra isim gəlir. Yəni, burada söz sırasını yazmıram, çünki iki başlıdır. Mübtədan da söz sırası ola bilər, tamlığın da söz sırası ola bilər. Bunları qoyuram kənara. İkinci variant, B variantı. Təyin olmayanlar. Təyin olmayanlar deyəndə, yəni isimlə işlənməyənlər. Yəni, da saxlayırsınız. Bəyəki tipli sual edəmə, məsələn, boşluqdan sonra isim verilir deyə. Boşluqdan sonra isim görəndə, bunlar xaric, nə qədər variant var, hamısını silin geçsin. Çünki bunlardan başqa heç bir sual sözü təyin ola bilməz. Məsələn, variantlardan ki, olacaq who, whom, why, when, where və yaxud ən çox səhv olunan yer, how, bunlardan sonra isim gəlmir. Yəni, baxsanız görsəz ki, boşluqdur, birbaşı isim gəlir. Bunların heç birindən sonra birbaşa isim gələ bilməz. Belə bir şey yoxdur. Çünki bunların təyin funksiyası yoxdur. Oldu. Bunlar təyin kim işlənir? Bunlar təyin deyil. Bir, ismi işlənmə qaydası. Bunu silirəm. Deməli, sonra yazıram söz sırasına görə. Sual sözləri, xüsusi suallar ikiyə bölünür. Birinci başlayan mübtədə mübtədanın təyinli sualı.
Normalde ingilizce söz sırası necə deyin? Birinci yer müqtada, sonra xəbər, tanımlı yer zərfi, zaman zərfi. Nəyə görə soruşam, indi zəhləyəcəm. Müqtada və müqtadanın sual deyin, düzdür mü? Hansı cümlə özünə sual verəmsə, mən onu silirəm də. Mən məsələn, Səidə baxıb deyə bilərəm, Səid adın nədir? Təkrar düşəcək, deyəcək onu demək ki, Səid adın nədir? Adın nədir deyə bilərəm, adın çəkilib sual verə bilərəm, baxa. Bu da eyni məntiqdir. Söz sırasınız oldu, gəldi müqtada, xəbər, tamamlıq, yer zərfi, zaman zərfi, düzdür. Mən müqtadaya sual verəm, sən müqtadan silməliyəm də. Müqtadan silmə vəzində sual söz yazıram, amma söz sırası pozulmur. Eyni söz sırası qalır. Yəni, mən müqtadaya hınla da, vatla da, which of isimlə də sual verə bilərəm. Sonra gələcək. Bəyək təyin yazmışdım, onlar hamısı müqtadan da təyin ola bilər, tamlığında. Simtilanı təyin yazmamışam, bura baxın. Deməli, what's the word isim? Which the word isim? Who's the word isim? What kind of, what sort of, what type of olar yazıram? Sonra yazıram, how many is the word isim? How much? Üstelik sayıda bilmənsin. İndi nəyə diqqət edir? Sual sözünü yazandan sonra, dedim söz sırasını pozmayacağım da olduğu kimi qalacaq. Biriniz nə gələcək? Gələcək xəbər, xəbərdən sonra tamamlıq, yəni ikinci dərəcəli cümlə cümləri. Tamamlıq, yer zərfi, zaman zərfi. Bəs bunlarda nəyə diqqət edəməliyəm? Biz deyirik, xəbər həmçə nəyə uzlaşır? Müqtədanın. Bu cümlədə müqtədası yoxdur. Müqtədanı silim nəyə yazmış, ha? Sual sözü. Mən məcburam xəbər nəyə uzlaşdırır? Sual sözü ilə. Qeyd olaraq yazıram. Deməli, əgər birbaşa müqtədanın özünə sual verilmiş isə, yəni who, what, bir də bir çox isimdən istifadə olunmuş isə, bəli, bu sual sözləri müqtədaya sual verilmişdə xəbər üçün kəsini təkində olur. Başqa bir qeyd. Yaşıblar üçün müqtədanın sualı. Bunlara təyinə sualı, düzdür. Bəs təyinə sual versəm, deyir ki, təyinə sual verəmsə, mən təyinə istəyirəm, müqtədə qalmaq yerində. Xəbərlə nə uzlaşmalıdır? Müqtədanın təyinə sual verdi işlə. Xəbər müqtədadan, yəni isimdən asılır. Yəni, qısaca bir dənə qayda kimi bir şey yazmış olsam, yazdım ki, what, which, who-dan sonra gəldi isim, düzdür mü? Sonra how many-dən sonra cəmsin. How much-dan sonra gəldi sayıla bilməyəsin. Sonra xəbər gəldi. Müqtədanın təyinə sual verəndə xəbər müqtədanın özünə uzlaşır. İndi baxaq. Baxın, quruluşun biri budur. Buranı silirəm. Başladıq. Baxın, sadə bir dənə cümlə yazıram. Taş deyirəm ki, they are going to the cinema. Onlar hara gedirlər? Kino teatrı, düzdür mü? Və yaxud da we play football on Sundays. Bazar günləri futbol oynayırıq. Və yaxud da deyirəm ki, they have passed the exam. Onlar imtihandan keçirlər. Və yaxud da məsələn deyirəm ki, floods have destroyed the whole village.
Daşqın bütün kəndi dağıdır, vətli daşqınlar, sellər, cəndə yazmışam. Və ya da məsəl üçün deyirəm ki, some of the students, bəzi tələbələr, hətta tələbələrin bəziləri. Some of the students are going to the gym. Tələbələrin bəziləri zala gedirlər, məşq edirlər. İndi nəyə diqqət edəcəyik? Baxın, biz mübtədəyə sual veririksə, mübtədənin isimləri yəni cümlədən, düzdürmü? Mübtədaları sildim. Mübtədaları sildimdən sonra nəyə diqqət edirəm? Mən bunlara nə ilə sual verməliyəm? Baxıram, birincidə Z silmişəm, əvəz nə yazmalıyam? Bu yazmalıyam da. Kim deyən kimi? Mən artıq buradakı xəbərin cəminə falan baxmıram. Mən baxıram buradakı qaydaya. Bəli demişdi, silmişəm o sənə. Who, what, which of them mübtədəyə sual verəndə xəbər nə olurdu? Üçüncü şəxsinin təkində. Yazacağım. Who is going to the cinema? Kinaya kim gedir? We play yazmışdım. İndi yazıram ki Who plays football? On Sundays. Pazar günləri kim futbol oynayır? Zeynəb past exam yazmışdım. Onlar imtihandan keçiblər. Çevirəcəm üçüncü şəxsin təkcə nə olacaq? Who has passed exam? İmtihandan kim keçir? Bu da məntiqi bir sizdə nədir? Onsa mən müftədanı silmişəmsə, baxıram müftədanın əvəzində yazdığım sözə. Kim nə hansı deyirəmsə, kim də nə də hansı da nədir? Təkdirdir, təkdə xəbər nə olmalıdır? Təkdir, futsu sildim əvəzində yazdığım what. What has destroyed the whole village? Bütöv kəndi nə dağıdır? Salmı sildirəm, əvəzini yazıram. Which of the students is going to the gym? Tələbələrdən hansı zala gedir? Söhbət nədən getdi? Kimlə, hansına? Xəbərlə təbii ki, nə oldu? Təşdir. Bəs təyinə sual verəndə necə istifadə edəcəm? Məsəl üçün, tutaq deyirəm ki, my brothers have a rest. Qardaşlarım istirahat edir, düzdür. Buraya yazan tutaq ki, every summer, hər yay. Və yaxud da tutaq deyirəm ki, diligent students don't waste their time. Çalışqan tələbələr vaxtlarını israf eləmirlər və s. Mən gətirəm indi nəyə sual vermək istəyirəm? Mübtədanın təyininə. Əgər mübtədanın təyininə sual verəcəmsə, baxın, ancaq təyini altına xətt çəkirəm. Yox, əgər mübtədanın özünə sual verəmsə, onu gəl ikisinin bir yerdə altına xətt çəkim. Mənim qardaşlarım yazmamışam, deyim kim. Kim desəm, qayıdacam bu qaydaya. Amma mən mübtədanı saxlayıram yerində. Nəyə sual verəm? Mübtədanın təyininə. Kimin qardaşları deyəndə, cümlədə nə qalır yerində? Mübtədə qalır yerində. O da cəmdə olduğuna görə xəbər nə olacaq? Elə cəmdə qalacaq. Heç nə dəyişməyəcək. Biri var mübtədanın sualı, bir də var təyinin. Əgər təyinə sual vermişəmsə, heç nə dəyişməyəcək. Xəbər falan hər şey olduğu üçün qalacaq. Whose brothers, kimin qardaşları, hər yer istirahat edir. Sonra, bəyə deyirdim çalışqan tələbələr, düzdür. Çalışqanı siləndirəm hansı tələbələr? Which students? Of one of the students sual verdi, məliyim. Nə? Which of one of the students sual verdi? Which of mühtədanın təyinin sual deyildi, bəli mühtədanın sualdı. Amma which birbaşa isim, o təyinin sualdı. Which students don't waste their time? Başqa. Bunlardan əlavə nəyə diqqət edin? Bu qaydaya xüsusi diqqət edin.
Bu fərqlə müftədanın sualıdır, tanımlının sualıdır, zaman zərfi, yer zərfi, nəyə sual olursa olsun standart dənə qayda var. İnkarda işlənən cümləni sual da inkarda olur. Bunu saxladıq. Baxın, inkarda vermişdi nə cümləni, düzdür? Sualdan ancaq inkarda verə bilərsiniz. Başqa cür inkar söhbəti ola bilməz. Deməli, bunlardan başqa, əgər bizə mübtəda ilə bağlı sual verilsə, əsas nəyə diqqət edəcəyim? Baxın, bir, bu qayda diqqət eləmək lazımdır. İkincisi, və ən çox lazım olan qaydalardan bir dənəsi. İndiki və keçmiş sadə zamanlarda təsdiqdə mübtədaya sual verdikdə əsas fəlin qarşısında do, does, did köməkçi fəllər işlənmir. Məsələn, çaşdırıcı olsun deyə sual bizə necə verə bilərlər? Məsələn, sadə bir dənə cümlə yazıram. Çaşdırıram ki, mən birinci bunu nəqli variantını yazım. John helped the old. John yaşlara kömək etdi. Demək istəyirəm ki, kim kömək etdi, düzdür? Bizə veriləcək sual tipi iki formada olacaq. Bunun səhv variantı yazılsa necə yazılacaq? Yazılacaq. Who did help? Did-dən sonra səhv edib şəhəndir. The old. Do, does, did birbaşa xəbər deyə bir şey yoxdur. Yəni, belə bir qaydamız yoxdur. Bura yazan səhvdir və yaxud da belə yaza bilərsiniz. Siz normalda sual cümlələrinə həmişə diqqət edin. Əgər do, does, did-dən dərhal sonra xəbər verilibsə, bu səhvdir, belə bir şey işlədmir. Oldu. İstənilən sual cümləsi, istəyir mübtədanın sualı, istəyir tanımlıdan sualı, yer zərfi, zaman zərfi, nə olur olsun. Görürsünüz ki, do, does, did-dən dərhal sonra xəbər var, silin geçsin. Sualların çoxu bundan bağlıdır. Bəs düzgün variantınız olmalıydı. Biz mübtədaya sual verəndə ancaq mübtədanı silirik. Qalan söz sırası olduğu kimi qalmalıdır. Olacaq. Who helped the old? Burada sıxıntı yoxdur. Və yaxud da she visits. Yaxşı qaydaya qayıt, deməli, biz onları. Həmin söhbət. She visits friends once a month. Ayda bir dəfə dostları ziyarət edir. Kim? Who? Kimlə sual verəndə? Yenə, biz iki dənə variant veriləcək. Ya birincisi yazılacaq who does visit friends once a month. Səhvdir. Niyə səhvdir? Do, does deyil, birbaşa xəbər deyil, bir şey veriləcək. Normalda var belə bir şey. Sən qayda olaraq, tutaq ki, mən deyəndə ki, I do help my friends, dostlarıma kömək edirəm. Do help nədir orada? Do, feyli qüvvətləndirir. Qüvvətləndirməyiz. Deyim bizdən qəbul imtəndirən isə sual soruşan deyil, vəhtə verən deyil. Sizin əsas diqqətiniz nəyə olmalıdır? Do, does, did-dən dərhal sonra sual cümləsində xəbər verilmişsə, sizin geçirə bir şey yoxdur. Bəs bunun düzgün variantiniz olmalı idi. Təbii ki, mübtədaya sual vermişəm isə, mən ancaq nəyə silirəm? Mübtədanı. Qalan söz sırası heç bir işim yoxdur. Who visits? Friends once a month. Ayda bir dəfə dostları kim ziyarət edir? Bu mübtədələrlə bağlı olan hissədir. Buranı silirəm. Keçirəm digər hissəsinə. B. Deməli, birinci nə yazmışdır? Mübtədələrin təyinli sual düzdür. Bəyələrində dedim, cəmi iki dənə söz sırası. Mübtəda, mübtədanın təyinli sualları, bir də yerdə qalanlar. Bütün digər cümlələrin hamısını söz sırası indi, bəli. Digər
Sünün özü dərməyən. Sualın söz sırası. Digər cümlə üzərinin sualının söz sırası deyəndə əsas nəyə diqqət etməliyik? Baxın, bura tamlıqla aiddir, bura yer zərfi, zaman zərfi, hamısı bu qaydaya aiddir. Əsas məsələ nədən ibarətdir? Bəyələr bir söz deməyəm. Dedim, hansı cümlə üzərinə sual veririksə, onu silirik də. Mübtədə qaldı yerində. Mən burada xəbərə də sual verə bilərəm. Mən burada tamlığa da, yer zərfinə də, zaman zərfinə də düzdür. Bütün hallarda başqa cümlə üzərinə sual verəndə cümlə nəyə qalır yerində? Mübtədası qalır yerində. Və köməkçi fel mübtədə harasını keçmək lazımdır? Keçməlidir sual verəndə əvvəlinə. Yəni köməkçi fel, mübtədə əsas fel sabit qaydadır. Dəyişən bir nə olacaq? Sual sözləri. Baxır nəyə sual verir də? Tamlıqda, yer zərfidir, zaman zərfidir. Dəyişən sual sözləridir. Amma quruluş dəyişmir. Baxaq. Bir də birdən bu qaydanı yadda saxlayın ki, mübtədə nə ilə sual verirsinizsə, onlar hamısı tamlığa da sual verir. Bəyək yazmışdım, who, what, which of them. Onlar hamısı eyni zamanda nəyə sualdır? Tamlığa. Davam edir. Sonra, digər cümlə üzərinə gəldikdə, when, what time, how, where, və s. Standart olaraq nə gələcək? Bunların hamısından sonra gələcək birinci köməkçi fel. Sonra mübtədə. Xəbər. Sonra əsas fel. Oldu. Və cümlədə əsas məsələ nə idi? Xəbər həmçinin nə uzlaşırdı? Mübtədə ilə. Bunun özü nəyi var? Mübtədası. Mübtədəyə sual verəndə köməkçi fel və yaxud da əsas fel nə idi? Gələn birinci gəlmə nə uzlaşırdı? Sual sözü ilə. Burada deyir ki, özü nəyi var? Mübtədası. Xəbər nə uzlaşmalıdır? Mübtədə ilə. Bu bir. İkincisi, söz önləri ilə bağlı suallar veriləcək bizə. Who? What? What? Where? From? Deməli, istəyir isim əslində həm who-ya bərabərdir, həm what-a bərabərdir, həm whom-a bərabərdir. O qədər xırdalısını eləməyəm. Bir yazın burada whom. Where yazmadı, where from? O, heç onu ayrıca yazın. Who, what, whom? Bunlardan sonra gələcək köməkçi fel. Mübtədə əsas fel. Axıratdım sözünü. Bunlarla bağlı sualları bizlə indi soruşacaqlar. Bu hissə boş buraxılacaq. Demin topusundakı suallar işlərində görəcəksiniz. Əksər suallarda cümlənin sonunda sözünü var. Sizdən nə istəyir? Düzgün sual sözünü. Cümlənin sonunda sözünü görən kimi axtarsınız. Who, what, whom. Bir də bunların üçün nə vəzir edə bilər? Who's üstə gəlir isim də ola bilər bu. What üstə gəlir isim də ola bilər bu. Mif digər isim də ola bilər. Hansı tərcümə baxacaq da. Buya da bərabərdir, qota da bərabərdir, huma da bərabərdir. Və yaxud da söz önünə atacam əvvələ. Yazacam hum. Sonra gələcək köməkçi fel. Mübtədə. Sonra. Əsas fel. Əsas fel. Deməli, sözünün bundan həm sonra gəlir, həm əvvəl gəlir. Dəyişmək nədir yenə? Köməkçi fel, mübtədə əsas fel. Köməkçi fel, mübtədə əsas fel. Söz sırası dəyişmir. Bir dənə də bəyək edin, qeyd yazıram bura. Cümlənin sonunda from işlənəndə bir dənə nə işlənir? Who, bir də və. Başqa sual sözü ola bilməz. Who, və. Burada gəlir köməkçi fel. Mübtədə əsas fel. Burada da from. Cümlənin sonunda from görən kimi ancaqını axtaracaq. Who, bir də B. Yəni, köməkçi fel nə uzlaşır? Mübtədə ilə. Bunu sizlərəm. Baxın, sizdə demək olar ki, qəbul imtihanlarınıza ən çox sual bu quruluşdan bağlı düşür. Konkret həmişə nəyə diqqət edəcəksiniz? Bir sözlərin işləmə məsələsinin bir də söz sırası. Sualların 90%-ını işləyəndə görəsiniz ki, ancaq söz sırasıdır. Əzbərə bilirsənsə, yəni köməkçi fel, mübtədə əsas fel diqqət eləsən, şey, orada qeyri-adi sual tipi yoxdur. Biz bunu sarda yazmışdıq, mətnə də yazmışdıq da. Məsələn, testlərin işlərində sual cümlələri olmalı. İndi ancaq nədir? Quruluş. Köməkçi fel, mübtədə əsas fel. Sıra. Başlayaq. V. Normalda sual olaraq nəyin sualdır? Bəli. Hara, harada, haraya. Yer zərfinin sualı.
Məsəl üçün, taş deyirəm ki, Where do you live? Harada yaşayırsınız? Where did she put the phone? Telefonu hara qoydu? Və yaxud da, məsələn deyirəm ki, Where are you from? Haralısan? Və yaxud da, Where do you come from? Yəni, sonunda. Bu da haralısan bunda. Hal-hazda haradan gəldiyini soruşsan, Where are you coming from? Haradan gəlirsən? Və yaxud da, olasın, Eşan məlum vardı. Sevdiyi mahnı zəngin sevdi nə idi? Where are you going, Gaya? Ay haraysan, ay var edir nəsə? Tamam. Yəni, konkret olaraq beynə sualınıza nədir? Hara, yer zərfinə verilən sualdır. Bunu qoyduq kənara. Sonra, when, what time? Tərcümələr nədir? Nə vaxt? Nəyə sual verir? Zaman zərfində sual verir. Zaman zərfində deyəndə də hər zaman zərfində yoxdur. Dəqiq, konkret vaxt bildirənlərə. Müddət söhbəti yoxdur bunda. Təkinə hərəkətlər də sual vermir. Ancaq nəyə sual verir? Dəqiq zaman zərfində. Burada yazıram zaman zərfində sual verir. When və yaxud da what time? Did you see him? Onu nə vaxt gördün? Yesterday, dünə at 5 o'clock, saat 5-də Early in the morning, səhər tezdəndə This morning ola bilər, cavabın əli This morning ola bilər, cavabın əli When, what time? Will she call you? O, sənə nə vaxt zəng edəcək? Tomorrow. Tonight, bu axşam. In 2 days, 2 gün sonra, vəyət 2 günə. Yəni, bir sözlə, when and what time konkret sual olaraq, yanda bir şey, nədən ibarətdir? Zaman zərfində, yəni, dəqiq zaman zərfində verilən sualdır. Bir də əsas nəyələrə diqqət eləməli idi? Bir dəfə indiki, kimi zamanda qeyd yazmışdım, bunlarla bağlı. Demişdi ki, today, this is digər zaman bildirən sözlər, just, yet, never. Bitmiş zamanında bunlar. Bəli. Bunlar normalda zaman zərfi kimi tutakim ki, bitmiş zamanda və ya da keçmiş bitmişdə işləmişəmsə, sual verəndə nəyə çevirəcəm? Keçmiş? Sadəyə, keçmiş sadəyə. Çünki mən belə bot time işləyən cümlədə bitmiş zaman işləmiş. Already, just yazmışım, tamam. Already zaman zərflərlə. Sual verilə verilir, aslında verilə bot time eyni şeydir. Verilə verilir. Məndən sonra da bitmiş zaman işlənmədiyinə görə bunları mən zaman zərf olaraq bitmiş zamanlarda işlətsəm belə sual nəyə çevirəm məcburiyyə? Keçmiş sadəyə. Məsəl, bu yazıram. She has just phoned him. O, ona indicə zəng edib. Just-ın altına xətricə edəcək buna sual verir. Just-da mən sualını baxarım ki, nə verməliyəm, mənlə verməliyəm. Məndən sonra da bitmiş zaman olmur. Əvəzində yazacağım, keçmiş sadə. When did she phone him? Ona bax, zəng etdi. Edib yox, etdi. Başqa nəyə diqqət edəcək? Bir şey yadda saxlayırıq. When, what time, bir də how long ago. Bu üçündən sonra heç vaxt bitmiş zaman işlərə bilməz. Mümkün deyil. Burada. When, what time, how long ago? Bu üçündən sonra bitmiş zamanlar işləmir. Silirəm. Baxıraq, how long ago?
How long ago göstərdiniz məsələn də? Nə qədər? Müddət əvvəl. Nə vaxtdan bəri mən halon sinsi idi? Yoxsa elə bir şey? Nə vaxtdan bəri sins mən? Hə, sins. O başqa. Nə qədər müddət əvvəl? How long ago-nu yadda saxlayırsınız? Ego. İşlənən cümlənin zaman zərfinə sual verir. Yəni how long ago-nun yəni yeganə işlədən ibarətdir. How long ago ancaq ego-ya sual verir. Ego-da ancaq hansı zaman işlənir? Keçmiş sadə bir şey bitdi. Məsələn deyirəm ki, how long ago? Bir də bir şey yadda saxlayırsınız. Sual verəndə how long ago da benə bərabərdir. Yəni verəndə həmişə əvəz edə bilir. How long ago və yaxud da when? İkisi də bir-bir həmişə əvəz edə bilir. Did you call him? Yox, ikisi bir-bir əvəz edə bilir. When gələcəkdə sual verir. Sadə zamanlarda sual verir. Yəni, iki sadə, keçmiş sadə. Amma how long ago ancaq nəyə sual verir? Keçmiş sadə. Ben hatta bitmişlerde sual verip bitmiş kesmiş sade çevirdi. Ama how long ago'dan öyle bir faydası yok da. Did you call him? 2 days ago. 2 gün evvel. Sonra gelir. How long? How long özü nedir? Ne kadar? Müddete verilen sualı. Bitmiş zamanlarda yazmışdım ki, how long-dan həm sinsə, həm fora sual vermək olur. Məsəl üçün tutaq deyirəm ki, how long have you been waiting here? Nə qədər müddətdir burada gözləyirsiniz? Bunu mən sistemlə cavablandıra bilərəm, forla da, since morning. Səhərdən bəri və ya 4-3 hours 3 saatdir. Sonra deyirik ki, how long tək bitmişlərə deyil. Normalda how long həm inki bitmiş, həm keçmiş bitmiş, həm inki bitmiş davam edir. Keçmiş bitmiş davam edir. Sual verir. Səbəb? Since 4-dən zamanda işləyir axı. 4-dən də sual verə bilərəm də. Bir də deyirəm ki, how long eyni zamanda sadə zamanlara da sual verir. How long does, did və ya da will it take a last teacher to solve such a question diye. Yani. Right, such an easy question da yazdım gibi. Baxaq, belə bir sualı həll etmək əvəz mənim nə qədər vaxtını alır? Nə qədər vaxtını aldı? Nə qədər vaxtını alacaq? Bəlkə sadə sualsa, onun üstündən keçib ki, bir saatlıq şeydir. Ən ağır. Amma bir dəqiqə. Baxaq, tamam. How long, istə how long-dandır, düzdür. Bitmişdən istifadə edəndə cavabda since-dən və hətta for-dan istifadə edin. Sadə zamana sual verdin. Since-a for ehtiyac yoxdur, bir dənə yazdın. Müddətin özünə. Bir saat, söhb, bitti. Bir dəqiqə. Məsələn, a minute, a second, bir saniyə. Fərqlənir. Sonra buraya yazıram. Since when? Since when nədir? Nə vaxtdan bəri. Ancaq nəyə sual verəcək? Since-in özünə. Since-ə sual verir. Yəni, since işlənən cümlənin zaman zərfinə sual verir. Məsəl since when have you known him? Nə vaxtdan bəri onu tanıyırsan? Since 2000. 2000-ci ildən bəri. Bunlardan başqa, yazıram bura. How often? Bu nəyin sualdır? Nə qədər? Tez-tez yazıram. Amma biz sual verəndə oxuma tərcümə edəcəyik. Nə qədər tez-tez deyib sual verir ya. Hansı vaxt aralığında? Hansı vaxt aralığında deyəndə siz əsas nəyə diqqət eləməlisiniz? How often nəyə sual verə bilər? Təkrarlanan hərəkətlərin zaman zərfinə verilən sual. Təkrarlanan hərəkətlər hansı zamanlar? 2 saat. 2 saatdan zaman zərfləri var da. Olan hamısını gətirib istifadə edə bilərsiniz. Odur. Məsəl üçün, taş deyirəm ki, yoxdur onlar. Hamısı, 2 saatdan nə qədər zaman zərfi yoxdur, hamısını yaz bura. Məsələn deyirəm ki, how often
Do you visit your granny? Nənəni hansı vaxt aralığında ziyarət edirsən? Nə qədər tez-tez ziyarət edirsən? Yalan deyəsən, yox deyəsən ki, tez-tez. Sözün düzün deyəsən, deyəsən, səlum, arada bir yadına düşündüm, düşündüm. Nə var? Nə var? Və ya deyəsən ki, taçdan, once a month, ayda bir dəfə pensiyadan pensiya. Və s. Nənədir, nə yaşlı adamdır, başını qoydu, keçindi. Oldu, keçmiş. Nə qədər tez-tez, yəni hansı vaxt aralığında ziyarət edərdin? Və yaxud da evə gelsən deyilər ki, ged nənəmi də ziyarət edir. Yalvaz bir nənəm var, sonra deyirsən ki, hansı vaxt aralığında nə qədər tez-tez ziyarət edəcəksən, sən də yox deyirsən tez-tez, sizin deyirsən orada bir ayda bir dəfə və s. Yəni, how often həm indiki saat, həm keçmiş saat, həm gələcək saatə sual verə bilər. Cavabı ama nədir? İndiki saatlərinin zaman zərfləri. Səbəb də nədir? Biz nə demişdik? İndiki saatlərinin zaman zərfləri həm keçmişdə işlənir, həm də gələcək. Bunun bir üçün də sual verə bilərsiniz. How far? Nə qədər? Məsafə verilən sualdır. Məsələn, deyirəm ki, how far is it from here to Baku? Buradan Bakı məsafə nə qədərdir? 20 33 kilometres məsafə. Yəni, how far ancaq nəyə sual verəcək? Məsafə. Sıram bunu. How many üstü gələcəmsin? How many nəsə gələcəmsin? Tərcüməsinə gedir. Nə qədər? Cəmsimə sual verək. Məsələn, deyirəm ki, how many students? Were in the yard. Həyətdə nə qədər tələbə var idi? Və yaxud da Sarvış Novruz sual verdi. Bildi. Osman Tatlısı sual verdi. Yəni, şimdi bildi. Suyla ölçülər. How many buckets? Of water. Her şeyin bir ölçülü. Do you drink? A day. At a four day. Sədə yazdım. Gündə neçə litrə su içirsiniz? Neçə litrin əvəzinə də? Baxdıq, yenə hamiyyəndən sonra gəldi. Bak. Cəmsin. Bak, yenə dəstə deməkməli. Yox, qarışdırma. O bankçı dəstə. Yox, çünki. Yox, buz çətinə etməli, başqa mənəsində. Bakat vedrə. Ancaq vedrə deyil. O bir dəstə gül falan, bankçıdır. Bizdə var, bu çət. Tamam. Daha mənə. Sonra gəlir, how much? Neçədir? Üstə gəl, sayədə bilməyənsin. Yəni, bu da nə qədər? Əgər sayədə bilməyənsindən söhbət edirsə, bəli, tərcümənə gedir nə qədər? How much money? Do you have... On you. Üzərində nə qədər pulun var? Masdan sonra gəldi sayda bilməmişsin. How much money was spent? On. Ziyadiyyə mənim. Ziyadiyyə teachers funeral. Dəfnə nə qədər pul xərcləndi? Deməli, iki cür sual verə bilərəm. Ya sual verəndə gəldi köməkçi müftədə əsas fiil, bildim ki, bu cümlə nə idi? Tamlığıdır. Mən tamlığın təyinə sual verdim, müftədə yudum. İkincidə isə, how much money was spent? Beləncə suallar qarşıda çıxanda bir dənə hamı silin. Söz sırasına baxın. Much money do you görsən ki, yox, uyğun söz olmadı da. Söz sırası düz olmadı. İkincidə baxın. Much money was spent on yadca teşhis funeral. Yarca mənim dəfinə çoxlu pul xərcləndi, düzdür mü? Bu mübtədadır. Bu mübtədadır. Amma bu mübtədad deyildi. Çünki bu cümlənin mübtədası budur. Bu nə idi? Tamamlıq. Məsələn, cümləni çevirən normal əqli cümlə. I have much money on me. Üzərində nə qədər pul var?
çoxlu. Bu artıq cümə nəyə sayılırdı? Tamamlı. Söz sırasında diqqət edin, onsa fərqləndirəcəyiz. Oldu. Sonra gəlir. Yenə how much? Əgər how much-dan dərhal sonra xəbər gələcəksə, bir var isim, bir var xəbər. Xəbər gələndə tərcümə olur neçəyə? Qiymətini soruşur. How much is this book? Bu kitab neçədir? Bir də baxırsınızsa, isim fərq eləmədi. Mən gətirib sayıla bilən tək də yazmışam. Çünki mən istənilən bir şeyin qiymətini soruşa bilərəm də. İstəyir tək olsun, istəyir cəm olsun, istəyir sayılsın, istəyir sayılmasın. How much are these books? Bu kitablar neçədir? Bir şey də yadda saxlayırsınız. Siz bunları isim xəbərlə də sual verə bilərsiniz. Gətirib bura fiil də əlavə edə bilərsiniz. Məsələn, gətirib yazıram cost fiilini əlavə edirəm. Deyirəm ki, how much does this book cost? Əsas fiil olanda artıq to be ilə sual verə bilərsiniz. Costu belə də saxlaya bilərsiniz. Cost təsirsiz fiildir. Deməli, məhz növdə işləmir. Birdən çaşıb sizə cost fiilini to be ilə verərlər. Məsələn, was cost falan yazlar, götürün sizə. Cost fiil to be. Cost qiyməti olmalı demək. How much? Məhz növdə işləmir, təsirsiz fiildir. Bəli. Onun üçün. Do these books cost? Bu kitabların qiyməti neçədir? Ki, kostun tərcüməsinin qiyməti olmalı, yəni feildir. Ondan sonra mənə nə verməliyəm? Zamanla uyğun olaraq. Əgər beyniniz qarışacaqsa, bunu fərqli şəkildə daha rahat izah edeyim. Baxın, cümlə yazıram bura. Deyirəm ki, this book is 5 manats, düzdür. Bu kitab 5 manatdır. Mən buna normal sual vermək istəyəcəm. İzahlıcı mənbələ. Olacaq. Is this book 5 manats, düzdür. Sonra baxıram buna, deyirəm ki, gətirəm bura bir dənə xüsusi sual sözü artırım. Yəni, cümlə özünü bilir istəyəcəm. 5 manatı silirəm, əvvəzinə nə düşmürəm? How much, düzdür. How much aratacam əvvəli. Əvvəli atanda nə yaranır? How much is this book? Düzdür mü? Eyni şəkildə, cost variantıda. Məsələn, deyirəm ki, this book costs 5 manats. 5 manat qiymət. Kitabın qiyməti neçədir? 5 manat. Zaman hansı zamandır? 2 saniyədir. Sonra S var. Sonra nə verəcək? Dazla. Bunu sildim, sonra verdim dazla. Düzdür. Orada normal sual cümləsi. Kitabın qiyməti 5 manatdır. Sonra xüsusi sual sözü yazıram. Bunu sildirəm. Əvəz nə yazıram? How much. How much sana gəlir, əvvələ gəlmir. Gəldi əvvələ. Bu da həmin söz sırası. Olduğu kimi qalıbdır. Oldu. Yəni, elə ki, hansı cümlə özünə sual verəmiş, onu silib əvəzinə, ona uyğun sual sözü yazıram. Sual sözü əvvəldə gəlməli demişəm. Bəli, sözü sual sözü eləmiş, əvvəldə gəlir. Bu soru da gəldi, da, sözü bitdi. Yəni, bunun da təkdə məhətlə cəmdə olmaq nədən asındır? Müftələdən. Təkdə çıx xəbər, təkdə, cəmdə çıx xəbər cəmdə. O, hamısı kosta etməli, yoxsa ümumi hamısı kosta etməli? Qiyməti 5 manat deyildi. Qiymətə 5 manatı silib how much yazmışam. Ona görə yəni o yüzdən ki. Bunlardan əlavə bura yazıram. Deməli why? Why özü nəyə bərabərdir? What for? What for? Deməli tərcümə nədir? Niyə, nə üçün? Bir şey yadda saxlayırıq. Why özü sözündən işləmir. Elə bir şey yoxdur. Bir də görsən yazılardır, mürtdaşlar, əzilənlər, why for, plan, why of, elə bir şey yoxdur. Why da sözünün məsələsi yoxdur. Məsəl üçün, o, Qalatasarayda həmişə fənərlərə nə deyirlər? Fənərlə Qalatasarayda deyirlər, mən Crespo. Hə? Əks olur. Sən Qalatasarayda həmişə nə deyirlər fənərlərə? Why is fənər crying? Əks deyirlər. Fənər niyə alır? Qırıqdan çıxan bir bana deyir, məsəl üçün. Və yaxud da. 94 milyon kriz. What is Fener crying for? Fener ne için ağlıyor? Ama bir saldırı çeşitler belirlesinler. Ben Allah için yok ama ağlıyor. Gitti. Başka, bunlardan başka sual verebilirim Hana. Bir de Havel'in. Bunlar neyin suallarında? Zerfin. Də
Deməli, ha demək var ki, hər şey sual verir. Bura necə gəldiniz? Sual necə həll elədin? Yollarını da soruşa bilər də. Və yaxud da ta ki, özü necə hiss edirsən? Baxır, sifətə, zərfə, yəni fərqli-fərqli şeylərə sual verə bilər. İsmail olsa sifət. Hə? İsmail olsa sifətə. Bir dəqiqə error vermişəm. İsmail. Getdi. Havel. Havel nəyə sual verir? Normala tərcüməsinizi deyə bilərəm, nə qədər yaxşıdır deyə bilərəm. Zərfə sual verir. Mən yazıram belə nə qədər yaxşı və yaxud da necə. Zərfə sual verir. Məsələn, taş verirəm ki, ha ilə bağlı nələr yazıram. How did you solve it? Və yaxud deyirəm ki, how do you understand it? O necə başa düşürsünüz? İsmail deyir yani, tamam. Yani bir tıkaç İsmail deyir. Sonra How can you get to the station? Bazılarınızı getirsen. How well ile sual verəndə. Məsəl üçün deyirəm ki, how well. Məsələn, Elşən ayına sual verəndə. How well does Elşən teacher? Does Elşən teacher? Deyə verir. Safın işini yazdım. Nasıl yazdım, səssiz oluyordu. Deməli, how well does Elşən teacher ride a bike? Velosipeti necə sürür? İki təkər. İki təkər velosipeti, iki təkər. Deməli, iki təkərli velosipet sürürsə təbii ki, bərbad. Deməli, yox, ama bir təkərli sürürsə. Üç təkərli sürürsə, quite well. Olduqca yaxşı. Əksinə. Və yaxud da, how well do you know him? O, nə qədər yaxşı tanısın? Well, enough. Kifayət qədər yaxşı. Sizlərin? What? Normalda what-un nə mənası da var? O, heç də what's your name falan, bunlar boş şeylər deyil. Bir də what-un nəçi mənası var? Peşəli soruşur. Siz peşəli soruşur. Nəçi? Məsəl üçün deyirəm ki, what is he? O nəçi deyil. What is he-nin əvəzini yaza bilərəm. What does he do? O nə işlə məşğuldur? Və ya what's his profession? Onun peşəsi nə? Və yaxud da what are you? Sən nəcisən? Yəni, nə işlə məşğulsan? What do you do? O da öz növbəsində nəyə bərabərdir? What's your profession? Bunlardan əlavə bir də bunları yadda saxlamaq lazımdır. Bu, be like var idi, look like var idi. Və yadda sadə like var idi. Bunlar nə idi? Be like, bərabər idi, karakter. Look like, bərabər idi, appearance, görünüş. Like da ki, to be fond of, xoşlamaq. Məsələn, be like-la bağlı. Taş deyirəm ki, what is he like? O necə bir idi? Xarakterlə bağlı soruşam. Xarakterin uyğun olan sifətlərlə cavab verirsiniz. Təşkilən, serious, diligent və s. deyirik də. Xarici görünüş yoxdur, sırf daxillə bağlanırlar. What is like-in əvəzindən başqa nə deyə bilərəm? What kind of person və yaxud da man is he? Eyni şeydir. Look like-la bağlı. What does she look like? Xarici görünüş necədir? Hansam reddi, bilim deyil. Yox, şey. Şey deyirəm, hansam nədir? Hansam qadına aiddir. Hə, hansam qadın. Yolun. Benim qadına aiddir kişiyə. Da hansam kişiyə. Bakma. Dedi, what does she look like? Bu hansam hansa burada şey cavab verir. Normalda cavab verə bilərsiniz, amma şey də yoxdur. Məsələn, deyə bilərəm, she is pretty, she is
taş beautiful deyə bilərəm, she is nice deyə bilərəm, amma məsələn he olmuş olsa da mən də sual deyə bilərdim. Getti. What does she look like? Dedi. Like. What does Said like? Said nəyi xoşlayır? Təşkilən itin xaş və s. laxır, xaş yeməyi. Sonra. Take off da var. Take off da nədir? Qarısa qalma. Oluq haftadır. Take off da nədir? Take after da, o bizdə deyim var da, deyir oxşamışlar, oxşamaq. Gedir oxşamışlar, oxşamaq. Oxşamışlar, oxşamaq. Məsəl üçün, deyir ki, she takes after her granny. Kim etsə ki? Oxşamışlar, ənəsinə. Yəni take after deyəndə daha çox belə yadda saxlayın. Be like da var, look like da var. Baxın ikisini layiqdir. İkisini layiqdir, sadəcə biz cavab olaraq nəyədən istifadə edəcəyik? Şəxslərdən. Oldu. Sual cümləsinin işimiz bitdi.